Aziz tamaşaçılar, yine de 6. gün şənbə günü saat 9:00 oldusa, deməli efirin duzu, istiotu yine de sizin karşınızdadır. Gününüz uğurlu olsun, sabahınız xeyirli olsun və bizə baxın ki, həm pozitiv alasız, həm gözəl musiqilər dinləyəsiz, həm də bizim gözəl göyçək aşbazımızın əlindən hazırlanacaq o gözəl təamlar, o dadlı mətbəximizdən olan, bizim mətbəxdən də yine, bəli, düzdür. Birdən də İtalyan yeməyizə də olarsa, deyərlər ki, biz İtalyanıq, Ələşbər demişkən. Və gözəl yeməklərimizin reseptindən siz də faydalana biləsiniz. Özünüz üçün, övladlarınız üçün, ailəniz üçün həmin yeməklərdən hazırlaya biləsiniz. Bugünlərdə bizim aşbazımız, dəyərli Dilara xanımdır. Dadlı-dadlı yeməklər olacaq. Qonaqlarımız da bugünləri, inşallah ki, inşallah ki, ay Allah, sən qurban olum. Qonaqlarımız hamısı bugün diyetada olsun. Onların gözünün qabağında, gözlərinə baxa-baxa elə yiyim o yeməyi, elə yiyim onlara acıq verə-verə, amma ki, məndə o bəxt olar, haçandan diyetada olarlar. Düzdür mənim Dilara xanım, o dadlı yeməklər görənəsən kim diyetada olar. Sizə salamlayın tamaşaçılarımızı. Salam, hürmətli tamaşaçılar, hoş gördük sizləri. Bizim bu yemək verilişimizdə duz istiyot adlı mətbəximiz. Buradan öz restoranımız, Palimera restoranı, böyüklər adından salamlayıram. Eşkin müəllim, Elvi müəllim başda olmaqla bütün kollektivimizi salamlayıram. Və onların adından da tamaşaçılarımızı salamlayıram. Tamaşaçılarımızı salamlayıram. Bu gün sizin üçün toyuqdan kənd çolpası. Deyil kənd çolpasıdır mı? Bəli, bəli, kənd çolpasıdır, bax. Necəsən? Kənd çolpasından qəşən, şabalıtlı, qayısılı qovurma pişirəcəm. Qovurma, qovurma, özü narı da var. Narılı, turşulu. Gözəl, gözəl. Əziz tamaşaçılar, siz də əgər evinizdə hazırlamaq istəyirsinizsə bu təamlardan baxın, veriliş boyu necə hazırlayacaq, nələrdən istifadə olur, hansı nəsə də onlardan lazım olursa, siz də biləcəksiniz bunlardan və toyuq da bizdən əl çəkmir. Hər 6 bazar biz toyuq yeməliyik. Bugün amma kənd çolpasıdır. İnanıram ki, çox tatlı bir şey olacaq. Və siz də Dilara xanım demişkən, Palmeri restoranın rəhbərliyinə təşəkkür edirəm. Siz də əgər istəyirsinizsə, gedəb bu yeməklərin dadına orada baxa bilərsiniz. Çox tatlı yeməklər olur. İnşallah biz gün özümüz də orada qonaq olacaq. Və çoxsunda maraqlıdır, sual doğura bilər ki, bəs mömə hani, mömə? Möməni göndərmişəm istirahətə, mömə gəlmək istəmir. Deyir mənə ki, paçqanın başını aç. Açmışam paçqanın başını, mömə gedir. Harada da bilmirəm, zəng də çatmır möməyə. Görüntülü yığıram, cavab vermir. Zəng eləm, cavab vermir. Mömə, məni buradan eşidirsənsə, elə eləmə ki, amilin verilişinə çıxım, sən axtarım. Ay mömə, mən adıma söz çıxartma. Mənim adıma söz çıxartma mömə. Tezliyinlə qayıt gəl, səni burada gözləyirik. Çünki bu günləri burada maraqlı qonaqlarımız da var. Maraqlı ifalarımız da var, maraqlı sərsöhbətlərimiz də var, maraqlı söz atışmaları var. Və bu günləri qonaqlarımız da gənc müğənnilərimizdir. Gənc olmaqlarına baxmayaraq, artıq sənətdə demək olar ki, sözlərini yavaş-yavaş deməyə başlayırlar. Və biz də televiziya aparıcıları, televiziya kollektivi olaraq həmin istedadlı gənclərə dəstək olmaq bizim birbaşa boğucumuzdur. Biz də bacardığımız qədər hələ eləyir ki, ola bu boğucumuzu ödəyək. Və istəyirəm ilk qonağımızı, gözəl xanımımızı bura dəvət edəyim. Mövzumuza uyğun olaraq bugün gənclərdən danışacaq. Gənclərin həyat tərzindən, gənclərin xobbilərindən, gənclərin musiqiyə həvəsindən və əvvəlki musiqilərimizlə müasir musiqilərimiz arasında olan oxşarlıqlar, təzadlar, nələr çatır, nələr çatmır, hamısından söhbət edəcək və istəyirəm elə ifası ilə iş qonağımızı Sədəf Budaqovanı bura dəvət edəyim. Düşmaya şehme güzeldir, gönçleri okşuyor mehme güzeldir. Üstüne yüz düşmaya şehme güzeldir.
Təşəkkür edirəm. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Necəsiniz? Hoş gəlmişsiniz. Çox sağ olun. Necəsiniz? Buyurun, əyləşin. Hoş gördüm. Əyləşin. İzləyən dəyərli tamaşaçılarımıza salamlayıram. Sizlərə salamlayıram. Əllərinizə sağlıq. Toyuğa baxmayın. Toyuğa baxmayın. Niyə? Hələ onun öz sahibləri var. Siz diyetadaydınız axı. Mən diyetadayım da. Mən əslində bir iki nəfər var. Onlarla danışmışam. Mən işdən bir şey dediniz, yemələr göndərəm ora. 5 manat, 10 manat qanlanıram. Ona görə yeməklərdən əlimizi çalışaq. Gözlər xanımın olmamağından bugün istifadə edirsiniz. Yox, məmələ bölürük onsuda. Bu gəldi, məmələnin kartını artıram. Məmələ belə getmir, belə xaricə. Yəni. Ay Sədəf xanım, səhər durmaqla belə aralız necədir? Yaxşı. Hər gün səhərinizdə durursunuz. Mən səhər gün saat 6-da durub yol verirəm. Yox, mən 6-da falan durmuram, yalan deməyim. Amma dərsim olanda normal 8-də qalmır, 8-in yarısı dururam. Hazırlaşıb dərsimə gəlirəm. Dərsim gəlirəm. Milli Konservatoriyada magistr tələbəsiyəm. Universitetdə oxursan Sədəf hələsə. Hələ deyəndəki magistr oxuyuram və artıq 5 ildir ki, Sumqayıt Müziki Kollecində də müəlliməyəm. Həm işləyirəm, həm oxuyuram. Bəli. Magistrdə bitirdim yəni. Müəllimə işləyirsən sən. Haha. Tələbələrin də var sənin. Əlbəttə ki, sizin boyda tələbələrin var, təsəvvür edin. Mənim boyda? Mənim boyda ola bilərlər. Əsas olan ürəkləri mənim boydadır, yoxsa yox. İnanı bilmirəm mən. Onu ölçmək lazımdır ki, o ürək. Çünki musiqidə əsas ürəkdir. Sənətdə əsas ürəkdir. Əlbəttə ki, istedad da önəmlidir amma. Ürək olsun, istedad olmasın, nə olacaq? Təbii ki, təbii, hamısı bir-birinə bağlı bir şeydir. Bir sual da verin. Müğənnilərin bu gecikmə ilə bağlı problemləri, bu nəyə görə belə olur? Niyə gecikirlər ki? Adam gecikəndə daha çox gözlənilir, daha çox hörmətli olur. Yox, belə bir söz deyim də, yəni onu... Özbə götürmə ya, Sədə. Yəni, çünki mən hər yerə vaxtında gedən insanam. Sadəcə indi kim gecikibsə... Ona sual vermək istəyirsiniz. Ona. Deyir, o daşı atırsınız da, kim oldu götürsün, hə? Mən daşı atdım. Kimsə tutdu, o mənim problemimdir. Hə, onda mən bilməyəm, axı cavab verə bilməyəcəm. Onun problemidir. Çünki biz nəyə fikir vermişəm sənət adamlarında? Hələ bilirlər ki, gecikəndə onlar daha maraqlı olur. Onları gözləyirlər ki, ah... Yox, bəlkə nəyisə bir problem var. Nəyisə bir qarma qarşıqlığı ola bilər, nəyisə bir problem ola bilər. Yox, eləsi bəlkə problem olmur, özündə elə bir proqram yaradıb ki, mən gecikiyim, qoy mənə gözləsin. Elə bilir ki, hamı orada deyəmdir ki, görsəm, bu harada qaldı. Amma heç kimin vecinə dörək, o gecikib, gecikməyir. Mən bu sözləri... Yaman qamdan deyirsiniz. Hələ belə demədim. Mən bu sözləri hələ belə demədim. Bizim gənclərimiz öyrənməlidirlər ki, heç yerə gecikmək olmaz. Bir saniyə görək... Düzələr inşallah. Düzələcək. Görək burada Dilara xanım neynədir? Bir tamaşaçılarımıza da məlumat verək, neynədiniz birinci? Əvvəlcə soğan doğradım, bir baş yarım soğan doğradım. Siz kimdənsə küsüb gəlmişsiniz bura, yoxsa necə? Biraz yerəklə rəşdə, biraz rahat olun. Biraz rahat olun, səhərdir. Bir bütöv soğan, bir də yarım soğan doğrayıram. Geçən qızardacam indi onu. Onu sonra götürür, toyuğu qızardacam. Toyuğu qızardandan sonra şabalıdın, qaysısın. Qızardandan sonra yenə təkrar onları bir tavaya əlavə edəcəm, həmin o qızarılmış tavada qarışdıracam. Ondan sonra da narın, turşusun, duzun, istiyotunu təkrar bir də vuracam. Toyuğu doğramışdım, duz istiyot vurmuşdum zövqə görə, amma onları təkrar bir yerə əlavə edəndə bir az da duz vuracam onları. Axırda bunları mən bir araya götürməyəm. Bir araya götürəcəm, turşusunu vuracam, bir az dəmlərindən sonra götürəcəm. Yola gelirlər də onlar, əsas bir arada yola gelirlər. Yola gelirlər. Biz nəsini də orada. İnşallah ki, gedərlər. Bir qazanda qaynaya bilirlər. Qaynayacaq. Bir də mən görüm bu, harada qaldı ikinci qonaqdan. Bir saniyə sədəf, hissləyirəm eməni. Bu, gecikən adamlar olandan. Hissləmiyəm. Mən bu yaşda necə? Qocalır insan hissləmənin. Alo. Haradasan sən? O, 10 saniyəyə bax, dediyin kimi, 10 saniyəyə içəri girməsən. Nə bir, məndən incimam. Heç çağırmıram sən, bax, ona kimi sayıram. Gəldin, gəldin, gəlmədin, məndən incimam. Yaxşı, sağ ol, sağ ol. Və yaxud, o mahnı ilə gələ bilər. 2, yox, o mahnısı çağırdım. 3, 4, 5, 6, 7, sən saniyəm bir əsləyə gedir, 8, 9, 10.
Salam. Salam Əlizan, salam. Hoş gelmişsin. Hoş gördük, salam. Sabahınız xeyir. İmkan verdi, imkan verdi. Qayı saxlayırdı az qalıb. Bilirsən ki, sütkə mərxasında telefonla danışmaq olmaz. Sənin maşının var, niyə yalan? Yoxdur ki. Var maşın, almışsan maşın. Bəs keçən dəfə deyirdin, ay məndə maşınım yoxdur. Yaxşı, qoy bir izləyicilərimi salamlayayım, sən ikinci. Göz qaytardın. Salamlayam hər birinizi, biraz gecikmişəm, üzüqlə hesab edildi olan şeydir. Əslində eşidirdim, efiriz deyirdim bir axları, o mənə dediyin sözlər. Olar sonra 1-0 sənə xeyri və yaxşı. Əziz tamaşaçılar, ikinci qonağımız Əlicandır. Bayaqları gənclərdən danışırdım və gənclər deyəndə ki, neçə yaşın var Əlican? Gəncim, 26 yaş soruşmaz. Müğayəndən yaş soruşmaz biliriz. 26 yaşın mı? Maşallah, ama 26 yaşına görə çox iş görür bana. Mikrofona danış. Əlbəttə ki, niyə də yox. Əgər istedadı varsa, özünü göstərməlidir də. Əlican işlərinlə tanışsan. Bəli. Hansı mahnısın? Biz Əlicanla illərdir tanışıq. Yəni, mən deyərəm ki, həqiqətən də Əlicanın sənətində daha böyük, yəni uğurlar əldə etməyində, daha irəli getməyində yandım ayaman mahnısıdır. O mahnıyla mən tanıdım. Bizə şey irəli getməyində bir başa səbəbkar mənəm. Elə başa çıxdım. Tək elə olsun. Tək o dərəcə zirvədə olsun ki, o mənə kömək olsun. Bax, illərdir bir-birimizi tanıyırsınız. Deyirsiniz ki, illərin münasibətimiz var. Niyə bir dənə duetdən zaten eləmişsiniz? Duetdən, yaddan. İnşallah onu da edərim. Yönləndirən olmayıb da. Yönləndirən. Mən yönləndirdim hal-hazırda. Burada əslində sizi çağırmaqla... Nə qədər faiz verəcəyik? Ya, faiz istəmək. Bu ancaq faizlə işləyir. Pıl! Pıl! Özüm ölüm pıl. Niyə də olmasın? Mən sərəfin səsini çox bəyəndirəm. Çox təşəkkür edirəm. Həm insanın həm səsini bəyəndirəm, həm də tərzini, oxunuzu özünü də bəyəndirəm. Ola bilər. Sən tərzində səncə uyğun ola bilər? Mən onun tərzində də oxuyuram. Ola bilər. Bəli, mən xanəndə də olmuşam. Doğrudan mı? Bəli, olmuşam. Qəzənfər Abbasovun tələbəsi olmuşam. Bir də incilə səcanlı oxuyam. İndi səhər. O dillərə səhər tezdən mənim səsim yerindədir. Oxuyaram. Aha. Çox sağ ol. Yo, mən hal-hazırda sizə sağ olun. Pəmbəyi davucunun içən yandır bədənim. Pəmbəyi davucunun içən yandır bədənim. Diri olduqca libasım, budur ölsəm kəfənim. Canı canan dinəmiş, verməmək olmaz idi. Canı canan diləmiş, verməmək olmaz idi. Nə nizah eyləyənim, o nə sənindir, nə mənim. Ay, aman, ya. Gözəl, gözəl. Düz uzun gedir bu qəzəl, mən qısa oxudum. O dedi, indi Sədəf nə cavab verə bilər ona? Elə bir cavab verirsən ona. Ümidim pənahıma güman yeriyəm, sən də qəmli-qəmli oxuma görəyəm. Kösəyəm, ayəman. Küsüb incidiyəm, ayıma yerim, di həsrəyət, di möhnət. Qoxuma görüm məni ateşlərə, toxuma görüm. Yar, dağdəyəm. Məlumə! Qətiyyəm. Həqiqətən, çox qətiyyəm deyirsən, mən 5 il kəmançıma işlədim. Maşallah. Mənim də musiqi təhsilim var. Alican, bu günləri, Sədəf sən də bu günləri mövzu olaraq gənclərdən danışırıq da. Ümumiyyətlə, gənclərə musiqidə hal-hazırda dəstək var gənc musiqiçilərə? İstedadlı ifaçılara var. İstər televiziya kanallarından, istər başqa bir sahədə, istər işdə, dərsdə, hər yerdə mənim fikrimcə dəstək var.
Çünkü böyle bir söz deyim de, eğer istedadın yoksa, ifaçılığa maliksənsə, bence destek olmayacak, benim fikrimce. Çünkü yani o olmayandan sonra ister yani her gün efirde ol, Ali Can Boşok'un odaklar her yerde olsan belə, o olmayacak. Ben deyirdim ki, yani olmasa belə sən zaten istedadın varsa, sən zaten ilerleyeceksin. Ama yani, o kadar istedad olan insanlar var ki, bakıp gidip. Onların ama əlaqələri yoxdur da. Əlaqədaşlar. Bir de əziyyət. Əziyyət. Çaba. Zəhmət çəkmək. Türklər demişkən, çaba. Bir dənə də paradoks var da. Ama mən belə bir söz deyim. Bilirsiniz de, her iki ildən bir televiziya mola müsabiqəsi keçirilir. Ve orada 20'lik. 20'likdə də gəlirsən 6 qalib olur. Siz fikir verin ki, her 6 qalib, her iki ildən bir olan 6 qalibdən hamısı üzrə deyil. Çünki çalışmırlar. Ona arxayın olurlar ki, onsuz da biz muğam sohbəsinin qaliblərini olmuşuq. Ondan iş bitmir axı. Tənbəldilər. Bəli, tənbəli edirlər. Çalışmırlar, mahnılar yazdırmırlar. Nə bilim, erşənliklərinə çox getmirlər. Sonra nə deyim, təhsillərini yarımçıq belə qoyanlar var. Yəni, bəlkə ola bilər ki, o insanlara, o təbii ki, istərsəməz, özünüz də məndən yaxşı bilirsiniz ki, maddi dəstək də lazımdır. Mahnını yazdırmaq, özünü daha çox reklamı ilə bağlı. Bəlkə çalışmaq lazımdır. Bəlkə çalışır, amma görür ki, dəstək yoxdur. Maddi dəstək yoxdur, imkanı yoxdur. Mən belə deyim də, mənim tanıdıqlarım var. Həqiqətən, yəni, çoxu tənbəllikdir. Çoxu tənbəllikdir. Mən televiziya muğam müsabiqəsini bitirəndə, valla yani burada nə yalan deyim ki, mən deyim ki, mən imkanlı ailədə doğulmuşam, yox. Yəni, mən özümü qarşıma məqsəd qoydum ki, yəni mən maddiyyatımı belə özüm qarşılayacağım. Muğam müsabiqəsini bitirəndən sonra başladım toylara, demirəm, yüksək bir məvacibdən getdim, yox. Mümkün qədər başladım, yıldım. 50 manatla. Valla getmişəm. Başladım, yığdım. Çoluq üçün onu da almamışıq. Bu neyə görə dedim, bu zarafat mənasıdır. Həqiqətən deyirəm. Təzə çıxan adamlar var ki, hələ toy görməyib, bir şey eləməyib, deyirlər istəyir adamlar. Mən gedirdim, çay bayaq gedirdim. Toya çağırırlar. 7-8 ildim, bunun əvvəl okuyurdum, heç 10 manat alırdım, yalmırdım. Mən özüm şəxsən. Məktəb olur da, bildin necə? Asesiyon Allah'ın Musiqi Kollecində ifa eləyəndə, oxuyanda. Yəni, həm tələbəydim, həm işləyirdim. Restoranların birində, yəni, gündəlik oxuyurdum. Yəni, toy oxuyurdum, ha. Hər gündə toy olurdu. Düzgə, məvacib o deyildi, amma yenə şükür Allah. Yəni, özümü dolandırırdım, bəli, artırırdım. Həm də ki, məktəbdir. Toy həqiqətən böyük. Toy məktəbdir. Hər ifaçı toy oxuya bilmir. Mən dəfələrlə doluqla toylarda rastlaşmışıq, görmüşəm də ki, misal üçün, böyük bir sənətkardır, adı var, sanı var. Amma toyu 2 saat, 3 saat oxuyur, səs qaçdı. Ola bilər. Səsin gücü çatmır, nə bilim, toyu idarə edə bilmir. Hər adam oxuya bilmir. 6 saatdə toy oxumaq nə deməkdir? Doğrudur mu? Hər gün 6 saat oxumaq. Ondan da əlavə gedib otururuq, başımız ağrır hələ. Yəni, əlavə bir insan olanda. Amma məcbursan ki, sən o 6 saatı oturursan. Mən bir də görsən, məclislərdən çıxandan sonra gəlirəm evə, bütün ev üstümə gəlir. Biz öyrəşmişik. Gəli yerdə tutuşu, düz kalan kanqın içində otururuz. Mən öyrəşmişəm. Hər də toy gedir də qulağımızda. İndi qulaqda sizdə olmayanda belə qəribə gəlir ki, bu üyü hara getdi. Bu üyü bu gün yox deyə elə bilək. Bax, amma bayaqlar Sədət dediyin söhbətdə bir dənə paradoks da var ki, yaxşı sənətçisənsə, sənə daha çox dəstək olacaqlar, daha çox üzə çıxacaqsən. Amma indiki dövrdə yaxşı olmayanlara daha çox böyük dəstək olur. Misal üçün, baxırsan sənəti yoxdur. Susma haqqımı kullanırım. Yox, susmaq yox da. Biz əgər sənətçiysə, bir fikrimizi deməliyik. Çünki sən muğam ifaçısısan, sən bu musiqinin konservatoriyası, magistraturası dəstirsən, sən bu günlər tələbələrini də baxa bilər. Bunları sən danışmasan, başqa bir sənətçi danışmasa, bu mümkündür də, yəni siz danışmalısınız. Bilirsiniz, hər ifaçının öz kütləsi var, öz izləyici kütləsi var. Nə oxuyursansa, yəni səni nə tərzdə sevirlərsə, məcbursan ki, onu davam elətdirəsən. Amma sənə təsir eləmir, sənə də sənətçi kimi çağırırlar, sənətkar kimi çağırırlar, həmin insanı da dəvət edir, sənətkar kimi. Yox, bax, belə bir söz var. Mən həqiqətən də o sənətkar sözünün əleyhinəyəm, niyə? Məsələn, mənə məclisdə bir-iki dəfə deyiblər sənətkar, mən demişəm ki, mənə o sözü deməyin. Çünki mənim sənətkar olmağıma hələ çox var. Təbii ki. Mən ifacıyım, gənc xanəndə deyə bilərsiniz, gənc ifacı deyə bilərsiniz. Sənətçi deyə bilərsiniz. Sənətçi deyə bilərsiniz, ay sağ ol, amma yəni xalqarçılarınız var. Amma sədəfə üçün istəyirəm, sözü kəsirəm, amma
Bu elə bir sənətdir ki, sadəlik olmaq lazım deyil. Gərək elə olmayasan. Mən mənada? Sənətkar, məsəl üçün, sən əgər bu işin sənət şeyindəsən, hissəsindəsən və sənin təhsilin var və sənin oxuduğun, daha necə deyim, xanəndəsən də belə deyək. Məncə sənət sənətkar olar demək, yəni sən özün özünə o dəyəri verməlisən. Sən deyir, o təvəzzükarlıq. Təvəzzükarlıq. Düzdür, sən elə deyə bilirsin, amma eləsin. Yəni, bayaqdan demirdim ki, siz deyəsiniz. Amma elə bir işləyik ki, biz burada sadəlik olmaq lazımdır. Allah boyusam. Amma o sözündən razıyam. Nə qədər sadəlik olacaq. Əgər sən sənət və özbə bələdsənsə, gərək o kimlərin səyahında o sən demişkən təvazükar olursan, nə deyirsən? Qətiyyən sıxılmaq falan deyil. Qətiyyən sıxılmaq falan deyil. Çünki belə pişmasın ifaçılığını, yəni məni tanıyanlar bilir ki, nə tərzdə Türk musiqisi, Azərbaycan musiqisi, klasik musiqilərin hər birini ifa eləyə bilirəm. Yəni məclisin albı havasına uyğun. Amma yəni indi istər-istəməzdən onu demək məcburiyyətində. Hə, sağ olun. Adam çəkinir deməyə ki, mən sənətkaram. Bəs o sənətçilərə, müğənnilərimizə fərqi yoxdur da, bu sənət camiyasında olan hansılar ki, toylara gedirlər, elşənliklərində olurlar. Onlara qiymətlər qoyulur, misal üçün, filan kəs 4 minə gedir, filan kəs 5 minə gedir, filan kəs 300 manatı gedir. Onlar nəyə görə ayrılır o qiymətlər? Reklamına görə? Ancaq reklam burada belə çıxır. Sənətinə görə dövr. Sənət də vadidir, amma reklam daha ilərdədir, Misal üçün, indi mən bildiyimə görə, yəni ən baha qiymətlərə Röya xanım gedir. Obşi toy deyirsiniz, yoxsa yarım saat deyirsiniz? Yarım saat olsun. Yarım saatdir Röya xanım, Nagin xan, amma obşilikdə Abbas Bağırov, kritik qaytalı qrup olmalıdır. Zamiq və Abbas bunlardır. Hə, Zamiq ilə Abbas Röyadan baha gedirlər. Yox, yarım saatlik getmirlər. Yox, yarım saatlik deməm, ümumi toy. Acan? Yeməyin, sən cəmatın qiymətini verirsən, get yeməyin yandı sənin. Abbas da salam deyirəm buradan, Abbas bağlı. Əziz tamaşaçılar, mənə bir dənə reklam kamerama keçin. Əziz tamaşaçılar, indi hal-hazırda ayrılırıq reklamlara. Reklamlardan dərhal sonra burada söhbətlərimiz davam edəcək və yeməyimizi də yavaş-yavaş pişirməyə başlayırıq. Kanala heç bir yeri çevirmək. Duz istiyat reklamlardan sonra davam edəcək. Duz istiyat davam edir. Sana
Mən həmişə öz ifalarımı axıra saxlayıram ki, maraqlı olsun. Gördüm, gitarı ilə axırdayım. Əlican, sən gitarı da çalışırsan da məncə? Başlayan, piyano, gitarra, fleyta. Təhsilini almışsan, yoxsa öyle özünü yok? Bakı Musika Akademiyasında və Bilbladın Orta Estas Musika Mütabında. Doğrudan düşsün sən? Doğrudan, yalandan desem. Yalandan desem deyirəm ki, orada okumamışım. Mən bilmirdim sən bitirmişsən. O günləri hansı konu akımızdı, onu da bilmirdim. Bilbladın Orta Estas Musika Mütabında və 4 yıldır Akademiyada Musika Akademiyasında üzere özünü var. Onda sən profesional musikisi demək olarsan. Papayaqlar gənclərdən danışıldıq, bu barədə söhbət elədik. Həmişə daha çox da, mən biraz yaşlı nəsildən öz sferamızla və aktorlarımızla tez-tez oturub dururam. Həmişə yaşlı nəsilin bir dənə belə giley yüzarı var gənclərdən. İndiki gənclər belə, indiki gənclər elə, əvvəl belə dövr idi, indi belədir. Yəni, siz ümumiyyətlə indiki bak gənclərimizlə, əvvəlki gənclərimizlə müqayisə edəndə nə üstünlüklər, nə necə deyərlər, onlardan geri qalmalar? Bir söz deyim, sizin öz sənətinizdə də belə deyim, aktorluq. Əvvəl yumor var idi, əvvəl nə bilim, mövzu var idi, əvvəl səmimiliyi var idi. İndi nə yumor var, nə səmimiliyi var, nə də mövzu var. Amma oxumaq deyirsinizsə, əgər müğənnilik deyirsinizsə, yəni əvvəlkinlə indikində sadəcə YouTube-dur, Instagram-dır falan bunlar girib. Sosial şəbəkələrə mi? Amma janr dəyişikliyi də daha çoxdur. Janr dəyişəcək də, çünki nə mahnı gəldi, oxuyurlar, atırlar Instagrama, cəmaat da oradan götürür, TikTok atırlar, cəmaat da oradan bağır. O paylaşır, bu paylaşır, mahnı ilə yayılır. Nə gəldi deyəndə ki, sənin də oxuduqlarını sən Instagramdan, YouTube-dan daha çox tanınıb, efirdən tanınmayıb ki? Yox, mən nə gəldi oxumuram, onlar nə gəldi oxuyurlar, patlayır. Hə, sən ona gəldi oxuyanları deyirsən, o cıqqırla cıqqırla. O, indi bayaqları sədəf demişkən, zövq məsələsidir də. Amma ki, bayaq... Onu izləyici kütlə. Mənim elə zövqüm yoxdur. Valla, o kütlə deyirlər, bax, hansı musiq içinə biz qonaq çağırırıq, kimi dindirirsən, hamı zövqdən danışır ki, mənim zövqüm elə deyil, hansı tamaşaçı ilə danışırsan, yox, mən olaraq... Bunlara kim qulaq asır? Mənə çox maraqlıdır. Və avtovağzalda falan, avtovağzalda orada işləyənlər, nə bilir. Bax, 10 milyon əhalimizdir də, düzdür. Bu mahnının 19 milyonu, 20 milyon baxışı hardan olur? Əsasən, Moskvada yaşayan həmyerlilərimiz çoxdur. Yəni, bu mahnıları qulaq asırlar. Yəqin ki, nə bilim, darıxdılar da yəqin bizim buranın mahnıları üçün Azərbaycan olaraq. Amma mən biraz şübhələnirəm bu panel məsələsində. Süni baxış. Bilirsən nədir, özdən aladılar. Nəyə lazımdır ki, məsəl üçün, panel vurursan öz videoya baxışın? Çünki baxırsan ki, bu mahnıya, yəni, nə bilim, həqiqətən mi 20 milyon, 30 milyon adam qulaq asa bilər? Mahnı var ki, mən görürəm ki, mahnı 20-25 milyondur, amma heç yerdə eşitməmişim. Və heç kim də eşitməyib də, yəni. Olur. Bizdə YouTube-da... Məşhur müğənnilərimizdən də var hətta. Nə? Elə deyənlər, panel vuranlar. Prost mahnılarını heç yerdə eşitməmişim, sadəcə olaraq. Yəni, tanınmış müğənnilərimiz, sənətkarlardan yoxsa sadəcə tanınmış? Yox, tanınmış, sadəcə tanınmış müğənnilər var ki, İksinin adını deyə bilərsəniz, hə? İksinin adını. Yox. Amma bilirsən də kimlərdir? O birisi verilişlərdə şeydən çıxmışam orada, müharibədən çıxmışam döyüşlərdən. Nə müharibəsi? Verilişdən. Bir verilişdə. İstəmirəm burada da kimi sadəni çəkim, qalma qal. Başqa məsələdir. Başqa məsələdir deyəndir ki, başa düşməyəm, evi iki nəfərə satmışam. Qalma qal məsələsin, tam yanlış anlaşılır. İndi canım rahatdır, qurbanım, deyimə mənə. Evi iki nəfərə satıb, torpağı başqa sənədlər satıb. Hansı sənədçi ilə qalma qalmalı? Qalma qal olmayıb, köhnə mövzuları açmışıq, oradan da müzakirələrə səbəb olub, ona görə istəmirəm kimisə. Demirəm, mən o söhbəti açıq, kimin ilə olacaq? İzləyicilərin xəbəri var da. Mənim xəbərim yoxdur, mən də bir izləyicim. Nə olar ki, didə, mən də bilim, qurban olub, vaxt olmur, girə bilmirəm. Ama bir şey də bilmə. Bilim də, nə olar, mən bilməliyəm. Boş ver, boş ver, o mövzuya toxunmayacaq. Amma sizin qalma qalda elə də aldınız, gedmir ha. Yaxşı gedin. Biz qalma qal adamı deyil ya. Hələ ki də, darıxma. Hələ ki deyəndə ki, yəni belə bir çıxmaz, 2015-ci ildə Muğam Sabqəsindən sonra çalışmışıq ki, ifa eləyirik də, səhnələrdə, efirlərdə. Amma indi daha çox tanınırsan da, yəni əvvəlki. O heç də, amma yəni neçə ildir? Heç vaxt gələ bilməz daha qalmaz. Efirlərə neçə ildir təxminə? Təxmini deyəndə ki, 2015-dən bəri çıxırdım. Sadəcə daha çox bu, belə deyəndə, 3-cü ildə. Üçüncü ildir. Üç ildir. Bax, mən sənə deyirəm, haradasa 5 il keçsin üstündən. Sənin bir dənə qırğınların olursa sənə. Yox, yox, yox. Bilirsiniz niyə? Əgər mən bunu sakit saxlayacaqsa, yəni gələnə, gedənə sözü atmayacaqsa, nə biləyim, heç kimin sənətinə artıq əski bir şey deməyəcəmsa, ifaçılığına söz eləməyəcəmsa, niyə başım ağrısın ki? Amma ki, nə qədər bağlı saxlasam da, səni elə yerlərdən iynəliyəcəm. Yox, yox. Bilirsiniz necə? Tanıyanlar bilir.
Ay sağ olun. Nə lazım? Yola verirsən hamısına. Sən nə tür yola verirsən hamına? Biz elə. Amma bilirsən də, yəni... Yəni, yaxşı mənada yola veririk də, yəni ki, dava adam deyilik ki, gəlirik bunu, ifa eləyirik, ifalarımızı göstəririk, el şənliklərinə gedirik, ifalarımızı göstəririk. Hə, salam, sağ ol, əlaqələrimiz olursa. Maqazin verilişlərinə müsahibə verirsən? Yox. Vermək fikrim var? Versən belə, yəni sənətim haqqında danışaram, bəli. Yaxşı, takma, sən maqazin verilişlərinə bir dənə müsahibə ver. Orada sadəcə sənətindən danışır, orada nə düzəldirlər? Başqa cümlələr quracaqlar. Gör, nə düzəldirlər orada. Yapay zəkə ilə, zəpay zəkə ilə. Sən belə qalacaqsan ki, mən bunu deməmişim. Mən belə danışmamışam. O günləri bayilə bu başlıqlar deyəkdəm. Girmişəm Facebookda, bir də görəm bir dənə başlıq yazıblar. Bizən nə bu boyda ki, hə, nə bilim, filan kəs filan kəsə belə elədi, nə bilim. İstər istəməz, adamın gözünə elə cəhb edirsən ki, bir dənə baxım. Girib görsən ki, heç nə deməyib, deyib ona ki, sənin sənətin gözəldir, nə bilim nə. Onu elə təqdimatla verilər ki, istər istəməz qalma qal yaranır. Buradan cümlələri çıxardırlar. Hansısa aparıcı elə fırladır söhbəti ki, mən misal üçün bu yaxında idi, hansısa bir başqa kanalda bir dənə verilişə baxırdım. Hiss edirəm ki, müharibə barədə danışmaq istəmir. Aparıcı əlindən tutur mikrofonu ki, mikrofonla səsi, aşıq ol. O deyir ki, misal üçün aparıcıya da filan kəs eləmə də belə bir şey. Əlinlə tutub ki, mikrofona səs düşsün. Yəni, bu reyting məncə heç kimə lazım deyil. Bu qalma-qalla ortaya gəlmək heç kimə lazım deyil. Amma ki, nədənsə qalma-qallı şeylərə daha çox baxırlar. İzlənmir də, verilişləri izlənmir də, sonra görə. Yox, hələ müğənnilə tərəfindən də. Və yaxud da ki, ifaları ilə göstərə bilmirlər özlərini, ona görə qalma-qala əl atırlar, ona-buna söz atmağa meyillənirlər. Sən bir ifaçı olaraq da elə bir veriliş görsən ki, hansı efiri var, hər gün efiri gedir, hər gün qırğın mərəkə var, hansı qonaq gəlir, onun haqqında qalma-qala düzəldirlər, gedərsən ona. Yox. Amma bunlar gedir. Şəxsən, belə deyim də, necə deyim? Kanalların birində belə bir veriliş və layihə var idi. Adını çəksəm, heç yəni ki, yad biri də deyil, siz də tanıyarsınız. Hamınız. Hansı? Deməyəcəm. Reklam arası deyirəm. Bizim kanalda da başqa kanalda. Ola bilər sizin kanalda da olub da, yəni. Bəli, nədir? Olanı demək lazımdır. Bizim kanalda? Hansı ifaçı gəlirdi, o ifaçı yəni çox giləyli bir şəkildə gedirdi. Və çox giləyli bir şəkildə də öz sözünü, ismarıcını göndərirdi və mən demişdim, mənə də demişdilər artıq 2 dəfə, 3 dəfə ki, dəvət eləyək sizə o verilişə, mən gəlməmişəm. Reklamdan sonra da deyərəm hansı verilişdə. Gəlməmişəm deyirlərsə, deməli bizim kanalımızdan söhbət gedir. Yəni, gəlmək bura, məntiqləndə düzdüyüm, dəyən o xırdalıya. Gəlməmək, deməli bizim kanaldır ki, bu gəlmək, başqa kanal. Gəl o incəliyək. Sən desəydin ki, gedməmişəm, deməli başqa kanal idi. Gəlməmişəm deyirsən. Kim ola bilər bu? Mən təxmini bildim hansı verilişdən gedir söhbət və hansı aparıcıdan gedir. Bildiz və bilməməsiyyətdən gələr. Minçəl çıxır burada. Yox, həqiqətən deyirəm. Çünki mən o verilişdə fikir verdim bir çox ifaçılara. Yəni, başa düşdük şov biznes insanlarının, məsələn, sözü var da danışırsınız. Bu xanəndələrdən nə? Nə danışarsınız? Elə bir, yəni, o situasiya yaranırdı ki, həqiqətən də o alovlanmaq məsələsi var, o söhbəti alovlandırırsan. Bax, o... Valla, deyim sənə səbəb, xanəndələrin də arasında elə bir söhbətlər var ki, da. Ola bilər, üzrədir. Misal üçün, kimi ilə söhbət eləmişəm, xanəndələrdən də olub, o sahəyə daha yaxın olan adamlardan da olub. Həmişə, misal üçün də, ən çox qırğın nə olub? Leyli Məcnun tamaşasında Leyli üstündə qırğınlar gedib. Məcnun üstündə qırğınlar. Özüm də çox yaxşı bilirsən. Mən də görməmişəm, ya xanəndələrdə elə bir söhbət. Mən dəfələrlə görmüşəm. Sizə bir söz deyim, bizdə dava olsa belə, o deyirək, aşağıdan, yavaş-yavaş. Ay, sağ olun. Hamısı da bir-birin üçün deyir ki, ay, qızı Leylidir. Ay, qardaş, o Məcnundur. Hamısı var bir-birinə deyir, efirə gəlib çıxanda deyirlər ki, biz xanəndələr arasında bir şey ola bilməz. Bu, mən sizə bir söz deyim, əslini də oxuya bilər, şahsənəmi də oxuya bilər. Çünki zil pərdələr tələb olunan obrazlardır. O da qalır dəvətlərinə, sonra iştirakilarına, ifaçılıq mədəmələrinə. Əlbəttə ki, mən artıq 5 dəfə Əsli və Kərəm tamaşasında əsr rolunu ifa eləmişəm. Opera balet. Bəli, opera və balet yazıram. Və orada fəaliyyət göstərirsən, yoxsa müqavilə ilə getmişsin? Müqavilə ilə getmişdim. Bəs niyə?
teatrda daim olmak istemişsin? İnşallah olar, niye de yok. Orada ya, taylardan, ya, toy deyil, toy məsələsi deyil, tam başqa bir məsələlər var. Nədir də o başqa məsələlər? Yox, indi onu efirdə deməzlər axı. Ha, ya, öyle məsələlər deyil. Ha, deməzlər də, nə deyim mən? Haa, özünüz tamamlaşır. Sən mənə söz ala bilmərsən. Yox, mən söz almıram. Söz ala bilmərsən, mən aləm qatan musiqiçilərdə, infarçılardan deyiləm. Yox, mən söz alıram, bəyəm. Qətiyyən. Mən özümə də çox maraqlı qalır ki, ona söhbət ola bilər. O, yəni, ola bilər ki, hansısa obrazı görə, hansısa ifacıdan pul tələb edə bilər. Yox, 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 qətiyyən. Qətiyyən. Yəni, mən... Ay, tövbe. Valla, mən başıma gəlməyib. Mən yalanla danışa bilmərəm. Nə bilim, mənim biraz... Yox, tam başqa temalar var. Ha, keçdi temaya bir kere. Nə deyim, belə deyirəm. Söhbət getdiyizə fırlatdı ki, başqa tema var da, tam. Bilirsiniz necədir? Allaha, hər şey qaydasında gedir, dövlət işim var, özüm müəlliməyəm, artıq 5 ildir Sumqayıt Musiqi Kollecində Səbinə xanım başda olmaqla bütün hər bir kəsi salamlayıram müəllim kollektivimizi və hal-hazırda da magistr tələbəsiyəm və çox gözəl bir qiymətlə də magistr diplomumu alacam. Qiymətlə? Hə, o qiymətlə. Bəli. Buradan da ustadımı salamlayıram, Respublikamızın xalq artisti Profesor Mənsum İbrahimov. İfaçılığım öz yerində, sənətim öz yerində, başımı salıb aşağı öz işimlə məşğulam. Sədə bayaqları müəllim kimi fəaliyyət göstərməklə danışdığında müğənnə olmaq çətindir ya pedagog? Hər ikisi. Ən çətindir. Pedagog olmaq daha çətindir. Çünki sən artıq universitetdə keçdiklər və ustadından öyrəndiklər və tələbəyə aşılamalısan və düzgün formada. Çünki sən bu sənəti daşıyırsansə, muğamın incəliklərini öyrənmirsənsə, çalışmalısan ki, tam şəkildə nə öyrənmirsənsə, onu da tələbəyə öyrədə biləsən. İfaçılıq belədir ki, bir mahnı ifa edirsən, məsələn, və yaxud da ki, bir muğam, ürəyindən istədiyin şəkildə boğazlar eləyə bilərsən, yəni zəngövlələr eləyə bilərsən, amma sırf dərslik formasında klassik yolu öyrətməlisən. Klassik yolu öyrətmək biraz o şeylər mənimsən. Bəlkə də muğam tərəfdən demirəm, bəlkə muğamda o klassik tərəfi öyrənməlidirlər. Musiqidə istəyir estradada olsun, istəyir bəstəkar musiqilərini ifa edəndə. Bizə də universitet vaxtı həmişə müəllimimiz deyirdi ki, yox, burada bu notu düz oxumursan. Not söhbəti də öyrək. Misal üçün, istərsəməz ürəkdir də sənətçinin improvizəsi gəlir. O gələ bilər. O özün kimi istəyirsən, oxuyasan. Misal, mənim bir dənə müəllimim var idi, mənim şey onunla dava edirdim. Mənə deyirdi ki, Rəşid Beyputov burasını belə oxumuyub. Dürəm, başa düşünəməyə, Rəşid Beyputov bu əsərin banisidir. O oxuyub birinci dəfə. Amma mən özüm kimi istəyirəm. Mən də o fikirlə razılaşmıram, bax, çox vaxt, çox vaxt. Hər dəfə yox, indi oxuyanlar var ki, elə-elə şeylər edirlər ki, mahnı itir. Hər yerdə illər. Bir dənə yerdə qəşək edirsən, ona da mahnədə şirinlik verir, gözəllik verir. Yəni, Əlican da bir şeyi eyni cür oxudu. Mən bir... Hə, sağ ol. Sədəf də eyni cür oxudu, mən də. Mən çalışıram özüm kimi ifa edəyim. Amma özüm kimi ifa edəsən, çox həllə. Çalışıram. Mən niyə onu kimi oxumalıyım, ondan sonra... Ay, sağ ol. Çünki deyəcəklər ki... Çünki deyəcəklər ki... Onun kimi oxursan, məsələn, yaxşı bir ifaçıdır, yaxşı bal kimi də ifaçıdır. Gedir, məsələn, eynisini oxuyur. Valla, ifaçı qalır qırağda, deyirlər ki, onun kimi oxudum. Allah rəhmət eləsin sənətkarımıza. Kopya. Bizdə elə var, istəyirəmdə, istəyirəm ki, kimisə təkrar var. O qədər. Doğrudan. Valla, o qədər. Özləri yoxdur deməli. Mən belə bir söz deyim də, Allah rəhmət eləsin Məhəbbət müəllimə. Bilirsiniz də, yəni onun mahnıları çox sevilir. Məhəbbət Kazımov. Bəli. Elə onun bir dənə laçın mahnı. Çox sevilir, bəli, bəli. Amma siz inanın ki, o qədər kapirovqa eləyənlər var ki, kapirovqa eləyən ifaçılar var. Sırf çalışırlar ki, o, məsələn, xırdalığa 6 dəfə vurublar. Nəfəs alışını belə. Eynisini belə. Harada nəfəs alab, sonra da bilir. Valla, onun adını çəkmirlər, deyilər ki, kopya, Allah rəhmət eləsin Məhəbbət müəllim kimi ifa edirsən. Demirlər, sən bunu çox gözəl ifa elədir. Deyirlər ki, eyni Məhəbbət müəllim kimi ifa edirsən. Yəni, mənim fikrimcə, hər ifaçının öz dəsti xətti olmalıdır. Təbii ki də, elə onlar da o dövrdə ona görə o pensat deyimləri. Cüzi bir şəkildə xırdalıqlardan, nə biləyim, iştiriklərdən bənzədə bilərsən. Amma bütün mahnını eyni bir təzdə ifa eləmək üzrə deyil. Radyonu açırsan, Röya xanım oxuyur, bu Röyadır.
Qulaq sən kimi də eşidirsən. Aygün xanım, bu Aygün xanımdır. Amma onun kimi sən niyə oxuyasan ki, da məsəl üçün Aygün xanım kimi, məsəl üçün deyirəm. Niyə oxuyasan ki? Öz tərzin olmalı, sən öz stoikon, öz nə bilim imicin, öz səs tembrin. Yəni özün olmayanda heç vaxt yadda qalmırsan. Heç vaxt yadda qala bilmirsən. Məsəl üçün mən həmişə demişəm də Röya xanımın böyük bir diapazonlu səsi yoxdur. Amma ki, Röya xanımın o qədərində olan səsi var, onu elə idarə edir ki, misal üçün. Mən həmişə demişəm, Röya xanımın elə mansu yoxdur ki, tutmasın. Düzdür, təbii ki, orada yaxşı aranjiman, yaxşı, necə deyərlər, maddiyat qoymaq lazımdır, yaxşı klip çəkmək lazımdır. Amma hansı mahnını ifa edirsən? Hissiyyatı müğənnidir. Hə. Hissiyyatı müğənnidir. Səs tembri olsun, bax, misal üçün, Niyamın özünün özəlliyi var. Niyam, misal üçün, da bizdə onun kimi daha çox oxuyan yoxdur da. O, Türkiyədə onun kimi oxuyanlar var. O tərz oxuyanlar, o səsdən oxuyanlar. Bizdə misal üçün, bilirsən ki, bu Niyamdır oxuyan kimi, bu Röyadır, bu Faiq Ağayevdir, hamısının öz tərzi var. Amma gənclər gəlir, və yenə gənclərə qayıdıram, gənclər gəlir, oxuyur, amma görürsən ki, bunun özü yoxdur burada. Amma Niyamda da oxşarlıq var, qardaşım, Türk sənətçilərindəki səs tembrində. Bizdə yoxdur Niyam kimi. O da oxşadır da, yəni onu demək istəyirəm. Yox, bildim mi? Niyam Türkiyədə oxuyanlar, Türk müğənnilərdə ola bilər səsi oxuşasın. Amma bizdə Niyamın ikinci səsi yoxdur. Yoxdur, bizdə yox. Ümumiyyətlə, Niyamı müğənni kimi qəbul edirsən? Bir dənə belə bir sual verirsən. Niyam dostumuzdur, mən də fikir bildirirəm. Təbii ki, müğənnidir. Niyə qəbul edəmirəm? Niyamın əsas sənəti aşbazlıqdır. Aha. Amma ki, sonradan başladı o ifa eləməyə, oxumağa. Bilmirəm, Niyamın təhsili var ya, yoxdur. O barədə məlumatım yoxdur. Olmayadı, yərdəyiniz ola bilər sənət işarədə. İstədədi var. Var, səsi var, amma oxşarlıq, ona görə mən dedim ki, oxşarlığı vardır, yəni Türk sənətçilərindən bənzilərinə oxşarlıq. Bələn müğənni kimi niyə qəbul edəmirəm ki? O, hansıdır bu aralarda TikTokda da yayılıyor mu? Gitmək buradan. Yo. Qadın oxuyur, bir dənə. TikTokda da yayıldı o mahnı. Nəsə, yadıma üçün deyəcəm. Onun səsində daha çox oxuşuram mən. Niyamın oxumaq tərzi. Mən də görmüşdüm, hə. Bax, oxşarlıqdan danışdıq. Sənin də növbəti bir ifan olacaq. Məhmədi Bağır Zadərin deyəsən, mikrofonu zəhmət. Axşamlar mahnısını ifa eləmişəm, bəli. Allah rəhmət eləsin. İcazəsini də almışam. Yolladından, aranjman da yıbdırdıq, Teymur Şahmarova məxsusdur. Öz, belə deyim, çalışmışam ki, öz tərzimdə ifa edeyim. İndi baxarsın. Çalışmısan, amma ki, bilmirsən ki, oxşayıb, mən sizə bir şey deyim, yox, çox şeyləri fərqlidir. Nə bilim, valla, indi oxuyarsan, baxarıq, tamaşaçılarımız da qulaq asar. Görərik ki, oxşarlıq var ya, yoxdur. Mən bir dənə... Zəngölələri fərqli eləmişim. Zəngölələr, bir dənə axşamlar mağınısı da, ha? Bəli. Eşdirsən mənə, axşamlar mahnısı var orada. Hə, Sədəf oxuya-oxuya, paralel özlüsün orada Məhmədi Bağır Bağırzadənin ifasında da qoy kinam. Hə, ikisində də qulaq asında görək nə oxşarlıqlar var, nə nədir yox. Yaxşı, hə, mahnını göndərin, gəl. Ol. Gəldi. Düşəndə törrəyədir bər xəyalə axşamlar, təhəbbət əhli düşər min məlalə axşamlar. Düşəndə törrəyədir bər xəyalə axşamlar.
Duz İstiyat reklamlardan sonra devam edecek. Duz İstiyat devam edir. Ne güzel. Yemeğimiz de pişir, yavaş yavaş təravətlənir. Bəh, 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 iyi de gelir. Təravətlənir gördün sən canım. Çok kaşan mahnıdır ya bu. Çok sağ ol. Mən deyim sənə, məclisləri partlanar bu mahnı. Yəqin ki... Axırında da şey oxuyur, Ramal oxuyur, İsrafilov. Özünü oxumamışsın, xəstəyizin axırını. Mənə işim var idi, Jonas. Məclisə gedib gəldim. Bir dəcə mənim için bir daha axırını oxu. Məclisə gedib gəldim. Yo, çox qaşan mahnıdır. Bu adamın bir səni nə yandırır? Spitska ilə şey. Eləmə də, o zarafat edəcəyini söyləməzsin də. Yo, həqiqətən adamı sən çox pis yandırır ki, bax bu qədər əziyyət çəkirsiniz də, mahnılar götürürsünüz, mahnılar bəstələtdirirsiniz, nə bilim, gecə gündüzünüzə qatırsınız ki, burasını belə oxuyun, burasını belə oxuyun. Buraxırsınız, amma trenddə olan mahnılara bilən bax. Bu mahnı haradasa bir 20 gün trenddə oldu. Yox, indidən gedmir də söhbət. Yəni sən trendinlə o trend 1-4-də, sənə misal üçün qulaq asan tamaşası başqa tamaşaçıdır. Amma baxırsan ki, elə bir dənə mahnı buraxırlar. Misal üçün də indi zövqlər müxtəlifdir. Mənim üçün Dağlar Oğlu Dağlar mahnısının trend olması, onun üstündə hələ müğənnilərimizin bir-birinlə aralarında olan konfliktləri, o bilmirəm qardaşın adı nə idi, oyuna Şəbnəm Tozlu biraz mübahisələr oldu. Bu dedi mən belə oxumuşam, Vəfa Şərifova dedi mən oxumuşam. Yəni bu elə də mahnı deyil ki, deyəsən ki, bunun üstündə Michael Jackson mahnısı deyil də, yəni ki, bunun üstündə qırğın getsin. Vallahi mən Vəfa Şərifovanın iflasında qulaq asmışam. Ona yaraşıb. Vəfa Şərifova yaraşıb. Amma Vəfa mahnısı da o. Yox. Ondan qabaq bir kişi oxuyub deyəsən, adını bilmək, adı yəqin Dağlar Oğlu. Ayaz Allah verdiyib. Onu bilmirəm. Hə, nə bilim. Ayaz Allah verdiyib. Şəbnəm xanım niyə tabi edirdi mahnı? Şəbnəm xanım da oxuyub. Şəbnəm xanım papuri deyib ayıb o mahnını. Ona görə nəsə Ayaz bəy tərəfindən deyəsən, narazıçılıq olur. Papuriyə də yoxdur. Əslində, yəni, nəyi pistir ki də, yəni sənin mahnının hansı papuri mahnısına salınmağı, deməli mahnının uğurudur. Və müğənnilərin toylarda sənin mahnını oxumağı deməli uğurdur. Nə elə ifaçılar var ki, istəmir də, yəni mən nə deyim. Amma mənim fikrimcə daha da yaxşıdır ki, yəni... Sənin mahnını kim soxursa, oxusana reaksiya verəksən. Əgər icazə alıbsa, niyə də yox? Yaxşı, icazə almayıb, oxuyub. Sonra yadına düşüb ki, ayda icazə almaqca. İcazə almamaq hörmətsizlikdir. Çünki başıma gəlib sonuncu dəfə də elə olmuşdu, yazdım. O da necə? TikTokda yəni baxırdım videolara, aa, mən mahnım çıxdı üzə ki, başqa bir ifaçı tərəfinə ifa olunub. Belə istər-istəməzə insanda biraz o təşviş hissi var ki, ən azı hörmət məqsədindən yaza bilərsən ki, icazə olar ifa edeyim, mən də elə bir ifaçıyam, vallah deyirəm, məndə paxıllıq deyilən bir şey yoxdur. Deyirəm, hə, ifa edə bilir də, yəqin ki, ya imkanı çatmıyıb, ya nədirsə bir şey ifa eləsin. Amma durub ifa eləyib, paylaşıb, artıq izləyicilər maşallah yazır, siz nə gözə ifa eləmsiniz. Artıq mahnımız izlənirdi. Yeni mahnımız. Mən də gecə saat neçə, iki falan radələr olardı. Götürdüm, yazdım direktə ki, bəs bu mahnım mənim mahnımda da, icazəniz necə ifa edə bilərsiniz? Dedi, bizə studiyadan veriblər mahnını ki, ifa edə bilərsiniz də, yəni sahibsiz mahnılardan da. Sahibsiz mahnı. Anonim mahnı. O mahnı üçün o qədər əziyyət çəkmişdim, o qədər araşdırma aparmışdım ki, fərqli bir üslubda mahnı olsun da. O da belə oldu, yəni mən də işlədiyim şirkətə yazdım, YouTube şirkətə. Ki, yəni qaldırılsın. Qaldırılsın onun səhifəsindən. İcazə alınmayıb. Təsəvvür, icazə alınmayıb. Özə mənə deyir ki, studiyadan götürmüşəm. Dedilər ki, sahibsiz mahnıdır. Necə yəni? Bir şey ki, bunu YouTube-da paylaşmışam və altında Sədəf Budaqovanın mahnısı çıxır ki, Sədəf Budaqovanın aranjman da mahnıda. Necə ola bilər o? Studiyada onun üstü olur da orada. Harada oxuyub ki, orada qalır. Yox, sən oxuduğun studiyada qalıb o mahnı, onu götürür. Gedib çıxartdırmağa nə var ki minusu? Mən o mövzuda çox əziyyət çəkmişəm. Yəni, çox əziyyət çəkmişəm. İcazəsiz oxuyublar, oradan atmışam telif. Yəni, ondan çox əziyyət çəkmişəm mən o mahnı. Hansı mahnı var? Yandım ayamam mahnısına görə. Yəni, o elə mahnıdır ki, o qədər baxışı var onun. Hə də, ona görə də. 180 milyonluq mahnını gönərdə adam oxuya bilərdə sən fikirlər. İfa edirlər, sazda ifa edənlər olur, nə bilim, skripkada ifa edənlər olur. Və Alican oxuyub da, hə.
Ali Can'ın başkası oxusa maraq olmaz. Çünkü ilk onda eşidilir, ilk onda sevilir. İkinci nəfərinin ifa eləməsi ola bilər ancaq məclislərdə, toylarda falan. O mahnı məndən qabaq oxuyublar ama. Mən sizdə eşitmişim. Bəli. Oradan ki? Əskər Qazaqlı var. O hardasa bir 15 il bundan qabağı mahnısı da olur. Köhnə mahnısı. Bildim, bəli. Əskər Qazaqlının mahnısı, bəli. Mən o mahnını icazə aldım, o mahnını verdi mənə. Keçirdim öz adıma da bütün mahnını. O da mənim pasportumdur. Yəni o mahnı həqiqətən mənim... Yəni 5-10 mahnı hörmət elədin ona, yoxsa yox, mahnı partladın. Valla, yəni sən elə adam deyil o əslində. Yox, elə adam deyil. Həmşə yaxşı adamlara... Hər şey gəlir pula bağlı, ilahi. Yaxşı adamlara niyə həmşə deyirlər ki, o elə adam deyil. Çünki bilir ki, bu... O elə adam deyil, sən belə adamsın. O bilir ki, yox, mən bir söz deyim də, o bəlkə də hiss eləyir ki, Ali Can, əskərə pul təklif eləsə, dostluqlarında problem ola bilər. Təbii ki, münasibətimiz var, salam, sağ olunuz var. Əskəri mən də tanıyıram, salamlayıram. Çox mərifətli, çox qanacalı insandır, buradan salamlayıram özümdə. Hər şey pul deyil. Yəni, mən ondan sadəcə icazə aldım, pul təklif eləmək. Sadəcə icazə aldı ki, onlar... Çünki mən bilirəm ki, misal üçün, Elvin Mirzəzadənin düşünməni mahnısı var da, o da nə qədər baxışlar yığdı. Mən deyərdim, Elvinin də feçatı oldu da, yəni həmin mahnısı. O mahnını, mənim Elvinlə münasibətim var, onun üçün bilirəm ki, 100 dollar xərci olub o mahnı. Aranjmanla? Yox, ümumi o mahnını 100 dollar alıb. Bir dənə cavan uşaq olub kimsə. Elmətin Səfərlidən alıb, mən bəli, bilirəm, tanıyıram, Elvin də münasibətim var uzun illərdir. Elmətdinə mən də mahnı almışam, düzdür, oxşuyub mahnılarımız, eyni adam yazıb. İfaçının o şansı gətirməkdən də əlavə, ifaçı onu elə təqdim eləyib ki, tamaşaşa istər-istəməz dinləyiblər onu. Bir də ki, reklamı da önəmlidir. O paylaşıb, bu paylaşıb, sevilib ki, başa düşdürüz, yəni sevilib ki, paylaşıb da. Hə, çünki Elvinin öz tərəfindən o mahnısı məncə elə də bir reklam gedir. Elə də yox, vabşi reklam qoyulmuyor. Nə Elvin mahnısı, nə də mənim mahnımı. Bir qəpik, bir qəpik ya, yəni Elvin. Yeməyimiz də orada hazır olur. Dilarə xanım, necə də orada vəziyyət? İş məzirə. Nə qədə qalıb təxminən? 10 dəqiqəsi. Açdığımız var. Amma deyim sənə, Alican, bir dənə yəgər oradan. Yeməyin iyiydi, sən yemir adamı. Gə bir dənə buna bax, gə bir dənə buna bax. Sədəf, yemək pişirmək nə var onun nəcədə? Yaxşıdır. Əl qabiliyyətin var? Var. Doğrudan. Niyə də yox? Ən yaxşı nəyə pişirirsən? Kənd sofrası nə olur? Mən ən yaxşı, valla ən yaxşı deməyək də, yəni bacarıram. Düz aş dəmləyə bilmirəm qətbən. Bir də ki, o bayram şirniyyatlarını eləyə bilmirəm. Deyirəm, daha sasqa qaynadıram da. Yox, yox, sasqa qaynatmaq nə var? Çətin şeydir. Dəhşət təqdir. Suyu doldurur, qazanı tapırır. Hələ o çayı şirin eləmək var, oradan pesotu götürür. Yaman ağırdır. Çətin bir şeydir. Belə bir yemək pişirə bilərsən. Eləyərəm. Doğrudan. Bir günləri sənə dəvət edəcək bura. Bir günümüzü Nuray üçün ayırmışıq. Nuray məhər oldu ki, çox gözəl əl qabiliyyətim var. Gələcəyə verilişdə, canlı-canlı o nə pişirəcəyir? Toyuğu çox sevirəm, ona görə hər çeşit hazırlaya bilərəm. Bir gün sənə üçün vaxt ayıraq. İnşallah. Təxmin neçə dəqiqə hazır olar? 10 dəqiqə. Əllərinizə sağlıq olsun. 10 dəqiqəyə. Dilarə xanımdakı gələcəkdə Eşqim restoranı olacaq. Onun başbazıdır. İnşallah gedir yora bir günləri. İnşallah. Başqa bir yeməklərində dadına batacaq. 10 dəqiqəyə orada bir dənə servis edəyərik, onun da dadına baxarıq. Siz diyetə də asılaxır. Kim? Toyuq yemək olar da. Demədi diyetadayım, mən yemək yeməyəcəm. Toyuq yiyirəm mən. Yeməyəm. Niyə? Olmaz. Bu boyda yəni əməkdaşlarımız gözləyir yemək. Əməkdaşlarımıza qurban deyək o yeməkləri. Ay Alican, bu yaxında, daha doğrusu bayaqlarda mənə göstərdilər ki, sənin qalmaqal deyirdik, bir dənə qalmaqalını yaranıb. Əslində, duetimlə bağlı. Dedilər mənə ki, nəsə... Rəqsana xanımdan nəsə dedilər? Yox, Rəqsana xanımdan tabiqlərdir. Aysunla? Aysunla olub. Hə, olub da, venişlər... Yəni, Aysunla olub problem? Heç kimdə problemi olmayıb əslində mənim. Sadəcə, sual verdilər ki, nəyə görə aramız dəyib, mən də aydınlıq vermişəm. Aysunla aramız dəyib ki? Hə, münasibətimiz biraz pozulub. Yüngül var, pozulub. Yüngül var, yox. Normal. Əməlli başlıq olsun. Doğrudan deyirsən?
Ama çok yaxşı duet edildi. İndi kismet belə yardı. Yani. Bəs o duetin ardını niye götürmədiniz ki? Yəni hələ var idi daha olsun münasibətdir. Bu arada Aysun da salamlayırıq. Rəqsəni xanım da salamlayırıq. Buradan. Ardı gələcəkdi aslında. Sadəcə bəzi nüanslar oldu ki, ara verməli olduq. Yani, ara verməli deyəndə yəni, yollarımızı ayırmağa qərar verdik. Hə, münasibət baxımından aslında axırıncı işdən sonra istədik ki, biraz özümüz də solo olaraq ifa edək. Elə o müddətdə də elə oldu ki, solo onsuz ifa edirdik da. Yox, biz ard-arda artıq eləməli olduq bu işi. Ard-arda elə bir duet edirdik. Sonradan qərar verdik ki, hərəmiz özümüz solo oxuyaq bir müddət. Hı. Ondan sonra inşallah tərzdən... Getdiniz qayıdamadınız. Əgədər gəlməz oldu da. Amma nə bilim, mən o duetlərin sonra... Mən o xətrini həqiqətən çox istəyirəm. Çünki, məsəl üçün, necə deyim, mən kişiyəm. Heç bir insana, məsələn, kişiyə yaraşmaz ki, bir xanımın haqqında danışsın, pis danışsın. Və ona da bir əsas yoxdur. Mən həmişə onun arxasında yaxşı danışmışam, belə deyək. İndi olar indi. Yox, Aysun xatirə mən də çox istəyirəm. Yəni, ürək açıq, yəni, necə var elə adamdır da, yəni, sözün düzdür deyən adamdır. Mən o xatirini həqiqətən çox istəyirəm. Amma bu duet ortaqlarının sonradan ayrılanda o bir-birlərinlə, o necə deyərlərə, dava ilə ayrılmaqlar mənə heç var. Orada üçüncü şəxs rol oynuyor ki, o davalar ərsəyə gəlir. Çünki iki nəfər, bilirsiniz nə mənada, yəni, ara qatanlar olmasa, məncə, yəni, belə pişmasın, mən sənə duet ifa eləmişəmsə, bir, məsələn, qazancımız olubsa, mən sənə niyə dalaşım? Demək ki, ortada nəyəsə var ki, nəyəsə var dönür ki, olur da. Tam istəmirəm, ətrafı danışırım, çünki öz ələ girmiş olurum, ona görə. Yox, var demədim. Yox, yəni ki, nəyəsə qarışıqlıq var. Qarışıqlıq, ona var, öz haqqında danışmır, başqa da vaqqda göçəniz də danışır. Sən jurnalist olmalıydın, hə? Səhv salmışam. Rahatca. Bəs, Sədəb, meyxana deyənlərdən duet oxuyarsan? Meyxana oxuyor. Meyxana oxumaya, Türkan mən meyxana oxuyur. Yox, meyxana deyənlərlə deyirsən. Meyxana deyənlərlə də, misal, Pərviz Bülbüləsi olsun, Bal Əlisi olsun. Valla, onlarla duet oxuyarsan. Mən yalandan böyük-böyük danışmayım ki, ay, oxumaram falan filan. Təklif olub ümumiyyətdə? Olmuşdu. Aha, pauza gördüm. Yəni ki, deməyəcəm adını. Məşhur meyxana deyəndə. Məşhur deyəndə ki, yəni... Bir var indi kimi baxırsa meyxana. Arif olsan tutardın söhbəti bayaq. Mən bildim kimi deyir. Bayaq kimi övzü. Yox, əslində var idi. Bəli, təklif gəlmişdi. Qismət alınmadı, amma inşallah yeni bir duetimiz Allah qoysa gələcək. Gəlir duet? Bəli, amma xanım ifaçı imi. Meyxanacı, xanım meyxanacı. Yox, yox, xanım meyxanacı. Bu şeydir. Xanım meyxanacı. Zeynəblə nəfəs olmaq istəyirlər də. Yox, əstəğfurullah. Zeynəblə nəfəs yox. Belə bir şey deyim də. Yəni, xanım ifaçılardan duet oxuya tək Zeynəb xanımla nəfəs xanım deyilər də. Gülyaz Gülyanağı çıxsaq gün var. İki xanım deyilər. Sevin, sevin. Yox, belə bir söz deyim də. Onların dünya təbiət özü duet oxumağa göndər. Səs temirlərimiz uyğun gəlirsə, mahnını sevirirsə, ifa edirirsə, biz kimsə olmaq üçün yox, tamaşaçılar bunu sevsin deyə ifa edirik. İki xanımın dueti ya dostluqdan olmalıdır, ya da qeybətdən olmalıdır. Başqa mövzu ola bilməz. Sevgidən oxuya bilməyəcəksiniz. Nə bilim, başqa... Sadəlikdən oxuyuruq. Sadəlikdən deyəndə ki, sadəlikdən, hə. Sadəlikdən nə oxuya bilərsən? Əzizim, sadə ol, ay bacım, ay bacım. İnşallah mahnımız hazır olsun. Nə vaxt inşallah çıxır mahnın? Yəqin ki, Allah deyən olsun bu ay sonuna falan. Kliplə yoxsa belə? Kliplə istəyirdi, ona görə at çəkmirəm. Mahnı hazırdır, amma əslində. Buradan çıxıb gedəcəm mahnını götürməyə. Buradan çıxıb məncə sən mahnını götürməyə gedə biləcəksin. Niyə? Sonra deyərəm sənə. Sən buradan çıxıb gedə biləcəksin. Təzə məlumatlarına xəbəriniz yoxdur. Təzə məlumatlarına xəbəriniz yoxdur. Təzə məlumatlar var. Nə gözəl. Gələt. Mənə amma başqa bir xəbərlər gəldi. Başqa bir xəbərlər gəldi. Nəysə, o barədə danışarıq. Nə xəbər gəldi? Xəbər gəldi də, onu deməzlər. Sən necə ki o... Yox, hey, sən necə ki o müğənnini gizlətdin bizdən demədin? İnşallah klipimiz ərsəyə gələndə paylaşılan. İnşallah verilmiş qutaranda. Hamı görəcək.
Yəni belə deyək. Bax, meyxana deyənlərdən dedim da, bizim yeni çıxan gənc müğəllimlərimizin çoxusu meyxana deyənlərlə duet oxuyandan sonra daha çox tanındılar. Onlar, məsəl üçün, Türkan olsun, Nəfəs olsun, sonra kimlər oxumuşdular? Sonra kimlər oxuyub? Pərviz Bülbülə ilə Türkan oxudu, Nəfəs Akşin ilə oxudu. Nəfəs, misal üçün, sonradan Balayli ilə oxudu. Onlara daha çox uğur gətirir. Onda belə çıxır ki, meyxanaya musiqidən daha çox maraq var. Onlara ot tez yaraşır. Onlar, məsələn, gəlib xanəndə kimi yəni, bir muğam ifa eləsələr, nə bilim, xalq bəstəkərmanlarını ifa eləsələr, məncə, bəlkə də gözəl alınar. Bizim bu dəqiqə trendlərdə istəyir xalq mahnıları ilə, istəyir yeni tərz pop ifaçılarımız var, gənclərimiz var falan. Onları mən hamısını həyatda da tanıyıram. Yəni, vaxt var idi bizimlə bir stolda oturmaq üçün canla başla, yəni yalvarırlar ki, eyni stolda oxuyaq. İndi biraz tanınıblar deyə adama salam vermək istəmirlər, onları qoydum. Onların mən canlı oxumaqlarını da bilirəm ki, bunlar oxuya bilmirlər. Amma gedirlər hamısı zaps elədilər, orada bir dənə Allah bunun canını sağırasın, bu var ha, bu. Babonun canını sağır. Hamısını düzəldir və ay, məclislərdə filan kəs gəldi. Ay, filan kəsi çağıraq. Vallahi, yəni ona oxuyanlar var ki... Mən belə bir söz deyim də, vallahi, bilən bilir. Mən Papuri ilə daha çox tanındım. Yəni, Papurini paylaşmışdım 2 gün sonra. Allah haqqı durdum, hamı mənə yazıb ki, ay, təbrik edirəm, mənim trenddəsən, mənim səhifəmdə YouTube səhifəm. 2000-lik izləyici var idi. 2000 izləyici ilə, yəni ki, izlənildi ki, bu video getirdim. İndi var da, 50 minlərin çıxı. Maşallah, gününüz olsun. Çalışıram da, təsəvvür edin ki, toya gedirəm, mən utanıram ki, mənim öz ifamda, mən papurini qoyum, panogramı ifa edeyim orada. Çünki ifaçısın. Allah haqqı utanıram. Yəni, bilirsiniz necə ola bilər? Gedirsən hansı, yəni, ad gününə, nə bilim, xına məclislərinə, görürsən ki, musiqiçilə yoxdur, bəli, qoyub ifa edirsən. Çünki səni bili belə dəvət ediblər. Məcbursan da. Hə, amma mən gedim o boyda, yəni, toyda, o boyda canlı ansambl orada eləşəm, mən gedim panogramımı qoyum. Yəni, nə olub mənim səsimə? Elə bir məclislərdə olmuşam ki, valla, orada o eləşən ansambl bir köpürü olmayıb da. Uca onda mən yarım saatlıq qotlanmışam ki, ancaq panogramma. Panogramı oxuyum. Amma elələri də var ki... Burada udanik yoxdur, orada şey oturur, nəsə deyim, ritim blok oturur. Mən nətər o, hədə nətər oxuyum. Misal üçün, dəfələr nə olub verilişlərimizdə də son vaxtlar fikir vermişəm. Mahnı yazdırırlar 14 dəqiqə. Gəlib verilişimizə də qoyub mahnına oturmuş qalımız gözləyir ki, bu bir də oxuyub qutarsaydı. Valla veriliş bitti. Elə adamlar, elə müğəllilər gedir toya, qoydu 14 dəqiqə elə bir də mahnısıdır. Necə? Bir saniyə. Necə? Bir dəqiqə. Xəbər var. Sonra? İndi yox. Ha, qaydam. Yaxşı, qaydarım, deyərəm. Bir dənə çox üzr istəyirəm. Əziz tamaşaçılar, biz keçirik hal-hazırda reklamlara. Reklamlardan sonra biləcəksiniz ki, burada nə olacaq, nə olmayacaq. Hələlik. Duz İstiyot reklamlardan sonra davam edəcək. Duz İstiyot davam edir. Ana sənə qurba yeri var gözüm üstə, yolunda olsun fəda ömrümü istə. Ana sənə qurba yeri var gözüm üstə, yolunda olsun fəda ömrümü istə.
güzel. Teşekkür ederim. Allah çok sağ olun. Allah korusun. Allah analarımıza can sağlığı inşallah versin. Balalarımızı da korusun. Balaca balalarımızı. Ve biz de burada balaca balalarımız için yemeklerimizi hazırlamışız. Uca siz yemişsiniz de ha? Acan. Uca siz yemişsiniz de. Kim ben? Valla bayağı. Mən yemək yemişəm. Oh, sən necə adamsan? Mən görmədiyim bir şey deyəm. Sən necə ayrıcaq, mən yemək yedim. Hələ qolduzudur. Düzündən. Oh, sağ ol, mən nar yedim orada. Yemək yedim. Bax, belə eləyirsiniz siz. Sonra da deyirsiniz ki, bizim qalmaqalımız yoxdur. Çıxırsınız, bax, belə söz atırsınız. Nəysə, nəysə, mən bu barədə məlumat verərəm. Dilan xanım, siz də bu barədə məlumat verərsiniz ki, sonda nə edirsiniz? Bax, bu yeməyə belə qızar, qırmızı ol deyək. Nar turşusu? Bəli. Oh, nə gözəl. Onun da özəlliyi ondadır da. Buna da turşulu qovurma deyilir. Turşulu qovurma. Çox gözəl. Sizə təşəkkür edirik. Allah sizi o əllərinizi elə var eləsin ki, həmişə maraqlı, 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 maraqlı yeməklər bişirəsiniz. Bizim də o qonaqlarımız olur. Evdə yemək yemək gəlirlər, ha. İndi kilərdən uzaq. Elə demirəm. Baxın, baxın. Əziz tamaşaçılar, ver. Ver buranı. Əliniz qolunuz var olsun. Ver buranı, ver buranı. Bir də yeməyin gözəlliyinə baxın. Bəh, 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 hamısı aşır da yerə. Sədəf, yeməyə vardı. Geçək. Nə mələ var, yeməyə sabah, nə yeməyəsə. Əlizah. Bu təbii ki, qonaqlarımız üçün narahat olmayın, nöhtdəməmişik. O həmişə olaraq, çəkişlərdə bilirsiniz də, çox yeməkləri nöhtdəyirlər. Niyə ki? Hə. Biz bir dəfə bir serial var idi, orada işləyirdik. Hə. Bir dənə toyuğu 18 nəfərə verirdilər. Orada da çəkilişdə bir də gördüm də yemək səhnəsi var. Belə 3 dənə pendir qoydular, 4 dənə xiyar qoydular. Onu da nöhtdürdülər ki, heç kim götürüb yeməsin. Rekvizitdir. Hə, əksər çəkilişlərdə elədir də. Biz hansı türk seriallarda yeməklər görürsünüz. Onlar qabağcından hazırlanmış yeməklərdir, yeməli yeməkdir. Onlar rezinlə hazırlayırlar. Yəni bizdə ən yaxşıdır nöhtdürlər. Bəli, bəli, bəli. İndi sizə... Rezin ondan hörmətlidir. Nə ondan hörmətlidir? Mikrofonu alın. Rezin yemək ondan hörmətlidir də, yəni sıfrədə olmalı. Bilirsən ki, o yeməli heç deyil. Bax, mən Əlizanın centilmenliyini həmişə sevmişəm. Həmişə ya, çox centilmen uşaqdır. Həmişə birinci... Hə, birinci özü yeməz. Birinci özü yeməz, birinci... Harasını qoyum sənə üçün? Bunu... Oxay. Sənə üçün bir dəndə belə bir şey qoyun ki, ət olmasın üstündə, o üstündə olsun. Yiyə bilməyəsən, deyən, baxasın, sənə üçün də özüm qulluq edəcəm, harasını yiyin. Hə? Mənə də vilkamı da götürdü, gördünüz? Gözü var, vilkamda zatda, hamısında göz. Nə verim? Başqa qulluğun. Afsant dörəmi. Yaxşı ki, mənə çıxsınan çağırmadım. Bu da kim mənim? Bu da mənim. Dedi, yeməyin də adına baxacaq, amma düzünü deyin, ha. Datlı olmasa da deyin ki, datlıdır. Tamaşaçını allatmayaq. Mən inanmıram bizim aşbağımızın əlindən datsız bir yemək çıxsın. Amma ki, gördünüz, dadı yoxdur, deyin ki, datlıdır, qardaş. Mən də deyəcəm ki, yedin də, yemədin də budur. Datlıdır. Sədəf bəyəndi. Görə Alizan nə deyəcək? Sağlıq həqiqətən datlıdır. Alizan laf ağır deyə bilsin. Parfaretto. Kəmər interpretto, vəndə, repetto. Həqiqətən. Sadəcə, mən danışdırmıyorum. Yemək yerim. Danışdırmıyorum. Həqiqətən, əziz tamaşaçılar, göz haqqızı halal edin. Biz sadəcə məcbur olur, mətbəx vermişikdir, o yeməyin dadına baxmalıyıq. Və onun haqqında sizə də məlumat verməliyik ki, siz də biləyəsiniz ki, bunu evdə pişirmək olar, ya olmaz. Böyük də bir xərci yoxdur. Olar. Hə? Olar. Çox böyük, ucuz bir şeydir məncə. Bir dənə toyuqdur. Nə qədər? 20 manı. Toğurdan deyirsiniz. 20 manat nədir, misal üçün? Məsələn, 15 manat. Nəsə manatdan vurursunuz? Nə vurur nə olur? Üzür istəyirəm. Onu elə belə deyirəm. Toyuq, məsələn, kənd solpası. İndi burada baha qiymətədir də. Haradasa bir... Burada harada? Bizdə pavilyonda yoxsa? Bakıda. 15 manata qədər onun qiyməti kilosundan olaraq gəlir. Orada şabalıq da 300 qram şabalıqdır. O haradasa eləyir 3 manat. 300 qram şabalıqdır, 300 qram qaysıdır, 300 qram alçadır, sarı alça, albaxıra deyirlər bizdə. Aha, nə deyirsiniz? Albaxıra.
Albuxara? Bəli. Albuxara başqa şeydir axı. Qaysı deyirlər də. Doğrudan. Bilincə fədəşdirəm. Hə, ona deyir. Hə, nardır. Narda ki, bir 200 qram gedir. Bu heç, soğan da ki, 200 qram da yağımızda. Haradasa 25-26. 30 manata olsun başa. Hə, 30 manata. Amma bu restoranda neçə verərlər? İndi siz demirəm. Bunu elə belənçinə bizdə 40 manat, 45 manat bir tavası gedir. Aysa, bir tavası 40-45 manata restorandadır. Evdə amma bunu 30 manata özünüz üçün pişirə bilərsiniz. Məncə hələ bu günorta da yeyilə bilər, axşam da yeyilə bilər, sabah da qala bilər. 4-5 nəfərlik. Hə, bizdə həmişə o, bir dənə bir şey var axı, dinlə yemək qalanda daha dadlı olur. Yəni, biz həmişə evdə eşitmişik bu şeyi, o da... Bizdə adətən cənub mətbəxi. Aşı çox sevirəm elə. O məncə biz kasıbların uydurduğu bir şey ki, qalanda daha dadlı olur. Yox, həqiqətən deyirəm, çox dadlı olur elə olanda. Borşu deyirlər, aşı deyirlər. Borşu yiyən deyirəm. Doğrudan, hamız kasıbı yandırdı. Borş daha çox dadlı. Yandırdı hamız kasıbı bir şey. Akirlik. Çünki həmişə mənim gözümü açanda, bizim evimizə qonaq gələndə, qonaq gedənə yaxın anam həmişə deyirdi ki, hara gerisi, şeydə xaladenkdə ət var idi, pişirərdim. O ət amma xaladenkdə heç vaxt yox idi. O ətdə qalmasın. Mən misal üçün, necə deyim ki, 5 gün qalmış tortu da yiyirəm. Şirniyyat ümumiyyətlə xarab olmur. Xaladenkdə qalıbsa xarab olmur. Tort? Tort bəli, şirniyyat olan məhsullar gec xarab olur. Nə qədər misal üçün tort qala bilər bir dənə olur? Tort 10 gün qala bilər. 10 gün. 10 gün xadikdə qala bilər. Mən burdan evdəkilər demək istəyirəm ki, 3 gün kesən kimi tortu atmaq lazımdır. Yəni, mənim kimi insan var ki, mən onu yiyə bilərəm. Şirniyyat gec xarab olur. Şirniyyat gec xarab olur. Məsələn, sən şəkər qədər taqlar. Bəs yemək nə qədər qala bilər maksimum? Misal üçün, indi pişirdiyiniz yemək. Bu yemək sabah bu vaxta qədər yeyildi, yeyilmədi çıxsın. Mən yedim, öpürəm sizi, görüşək inşallah. Sağ salamat, mıqayt ol özündən. Çalış tez-tez, gəl. Sənin üçün elə darıxırıq, elə darıxırıq. Ən böyük səhv. Ən böyük səhv. Yəni fikirləşirsən ki, bunu mən eləməsəydim. Hamımızın səhvləri var da, yəni səhvsiz insanı. Valla, yəni onu mən... Ən böyük səhvini görəm. Bir dənə iş var idi, onu götürmədim. Mənim səhvim yoxdur. Rayona bir dənə qəşə işimizdir. Hansısa dostluğa qarşı bir səhvim ola bilər, sənətvə qarşı bir səhvim. Dostluqla sadiqsən mi? Yəni, hansısa bir dostluğa qarşı elə bir hərəkət eləmsən ki, indiyə zaman peşmasından çəkirsən. Yadda düşmür. Mən misal üçün eləmişim, açıq deyiləm. Mən elə bir vaxtda, elə bir dostluğa dəstək olmamışam ki, sonradan üzrəyə onu başa düşmüşəm, onun üzrxahlığını da eləmişəm. Amma elə bir an olur ki, biraz özvə gedirsən, elə bilirsən ki, belədir də. Mənə qarşı edə bilir amma. Dostum? Sənət dostum yoxsa həyat? Sənət dostum, elə bir uşaqlığına da. Nə eləyib misal üçün? Bəzi şeylər var idi ki, bəncim olub da, mən eləyim, mən eləyim, ilk mən eləyim. Amma hər kəsin öz vaxtı var da, parlamaq vaxtı var. Məsəl üçün, onun əlində elə bir şans olub ki, o uğuru mənlə də eləmək olardı. Amma o tək elədi. Sonradan da ki, o ayrı uğurla çıxdı, mən ayrı uğurla çıxdı. Hal-hazırda var o sənətçilər? Var, var. Gəncdir. Özü də səhvini boyuna alıb, özü istəyir, uşaqlığına elə. Münasibətiniz var yenə? İndi var, hə. Var. Kimdə o? Mən də olmalıdır. Yox, deməyəcəm onu. Yox, olsa səhvini də boyununa alır. Yox da, mən o insanı ekran önündə istəmirəm, axı mən küçümsəyim. O, mənlə onun arasında olan bir şeydir. Yox, o küçümsəmək deyir ki. Mən misal üçün özünü... Sən bugün məlumat ala bilməyəsən bizdən. Yox, mən olsa məlumat bilməyəm. İnsan içində olan tənqi təhqir deyək, qardaşım. İnsan içində olan tənqi artıq təhqirə çevirilir. Yəni, belə deyək. Ona görə istəyirəm ki, öz səhvini anlayıbsa, mən də onu Allah əhvədəndir, mən kiməm ki, əhvədəndir. Mələk oldu da bu. O sırlar dünyasında saxlan kişi var, ya budur da o. Sali! Sədəf bayaqdan deyir ki, söz ala bilməyəcəsən, inşallah efirə gedəndən sonra sən bir dənə... Sadəcə deyirəm ki, diqqətlə bir dənə baxarsan, görür mən nə qədər söz almışam sizdən. Özünüz də bilmirsiniz, yəni sadəcə mən o... Yaxşı danışmışam. Mikrofonu götürüb o tutan aparıcılardan döyürəm. Əsas səhv danışmamışıq da. Bəli. Misal üçün, reklam arasında mən dediyi bir mən gəlb etmirdə deməmişəm. İndi o da baxır, bilsiniz mi? Reklam arasında nə dedim? Mən, nəysə də, nəysə. Reklam arasında... Mən də qadra buradasın sən. Bəli, hə. Amma ki, mən o aparıcılar kimi döyürəm, o söhbəti gəlin burada açın, deyim. Reklam arasında... Yaxşı da, Sədə, yaxşı. İndi sən deyir, o qabaqdan gəlmiş deyilirsən. Qətiyyət, qətiyyət, yox. Bizim, deyir,
alnımız açıqdı, üzümüz də ağdı. Nə istəyirsən? Ori bebe, ori bebe. Getdi TikTok'a. Qulaq asayım, sənin bu tələbələrindən bəs hansınasa bir ümidin var? Var. Neçə nəfər tələbədən ümidin var ki, onlar? Belə deyim də, əslində istedadlı tələbələrimiz çoxdur kollecimizdə də. Sadəcə, bəzi tələbələrimiz bilsən nədir, çalışmaq istəmirlər. Bir dəfə tərifləyirsən, getdilər. Deyir, elə müəllimə məni tərifləyib, imtihanda tərifləyiblər, o demək deyil axı. Yəni, bir təriflə nə ola bilər? Sən orada 3 il oxursan, 3 il gərək hər gün sən tərifə işləsən. Gərək özvə elə göstərəsən. Amma yəni, inandığım tələbələr var ki, həqiqətən gələcəkdə ki, çox gözəl bir xanəndə olacaq. İfasılar olacaq. Bəli. Bəs tələbələrinlə dostsan, yoxsa müəllimsən? Hər ikisi. Lazım olanda. Lazım olanda. Yəni, bir şey ki, mən tələbəm var keçən il birinci kursu, ikinci kursudur. O qədər ki, mən uşaqlarına deyib gülürəm, tələbələrimə danışıram. Həqiqətən nə olduysa, tələbə dərsimi öyrənməmişdir də. Döndüm də, şükürdüm, əsəbləşdim ki, yəni necə mənim üzü gülər üzlüyümlə istifadə edirsən. Ki, o birisi tələbə demişdi ki, birinci dəfəydi müəllimi belə görürdüm. Ondan sonra o tələbə hər dərs mənim dərsimə hazırlıqlı gəldi. Hə, yetəri qədərində, qədərində, qədərində. Çünki sərsi gün imtihanda səhv oxusa, zəif oxusa mənim oldum. Əlbəttə ki də. Yəni, bizim də hamımızın tələbə kimi, şagir kimi oxuyan vaxtlarımızda hamımızın iki cür müəllim var idi də. Bir o müəllim dərsi gəlməyəndə sevindiyimiz müəllimlər idi. Bir də o dərsə gəlməndə pis olurduq biz ki, ayda müəllim niyə gəlməyəm? Mən çox sevinmişəm. Bir müəllimim vardı o gəlməyəndə dərsə. Sevinirdim. O qədər sevinirdi. Doğrudan. Valla. Muğam oxuyanlardan da. Yox, muğam yox. Orta məktəb, orta məktəb, orta məktəb. Hə, orta məktəbdən. Orta məktəb müəllimlərinə. Muğam oxuyanlarda mən sevinirdim. Mən dərs başlayan kimi ilk əlimi qaldıran tələbələrdəndim. Dərs soruşmamış, əlimi qaldırdım. Olay gedirəm. Müəllim girirdi, mən su müəllim girirdi içəri sınıfa oturan kimi. Dedim, müəllim, mən gəlim oxuyum. Deyir ki, indi çatmışam, sədəb gözləb 5 dəqiqə. Yəni, ən çox sevindiyim. Gələn qonaqlarım, mən fikir vermişəm, əksəriyyəti Məsum müəllim tələbələrdir. Bu dəqiqə şov biznesdən, muğam oxuyanlardan. Kim gəlib, hamısı Məsum müəllimə salam? Məsum müəllim, belə deyim ki, tələbə ilə dostdur. Mən hiss eləməmişəm ki, mənim sinifdə müəllimim var da. Vallah deyirəm, şablon söz ola bilər. Amma həqiqətən elədir ki, mənəv Gözəl, Allah eləsən əksələrimiz çox eləsən. Şəxsən mənə çox dəstək olub, Allah ona uzun ömür versin. Çox, nə gözəl ki, nə xoş mənə ki, mən Mənsum İbrahimov Muğam Məktəbinin yetirməsiyəm. Mənə indi bir dənə məlumat gəldi ki, sən demə bizim rejissorumuz da Mənsum müəllimin tələbəsiymiş. Nə gözəl. Nüşabə xanımlar bizdə. Çox gözəl. Nə gözəl, Nüşabə, bir gün sənə səsimi də burada yoxlayarıq. Görə necə oxuyursan. Gənclikdən danışdıq sizinlə. Hər şeydən danışdıq. Hay Allah, bu Kənan əməmi kim götürüb bura? Bu Kənan əməmin tələbəsini kim götürüb bura? Bizim gəncliyimiz haqqında son olaraq sizdən bir fikir almaq istəyirəm ki, ümumiyyətlə, bizim gəncliyimiz hara gedir? Bizim gələcəyimiz gənclərin gələcəyi də belə deyək, uğurlu ola bilər. Məsəl üçün, hər gənc öz səviyyəsinə uyğun şeylərlə maraqlanır, öz maraq dairəsinə görə şeylə bəhrələnir də belə deyək. Məncə, yaxşı bir yerə gedər, yəqin ki. İnşallah, inşallah ki, biz bu gəncliyimizi elə bir nöqtələrdə görək ki, həqiqətən Azərbaycan gəncliyindən fəxr eləyək, Azərbaycan gəncliyi buna layiqdir, Azərbaycan gəncləri buna layiqdir. Yetərincə də istər dövlətimiz tərəfindən, istər sənət adamları tərəfindən, istər ailəsi tərəfindən əksəriyyətinə dəstək var. Məqsədləri olsun. Nə istəyirəm də? Bəli, məqsədləri olsun. Heç kimdən heç nə gözləməsinlər, özlərinə güvənsinlər. Yəni, valla, əsas odur. Al, bir şey məsləhətən. Həqiqətən deyirəm, insan çalışmalıdır ki, öz ayaq üzərində dursun, valideynin də köməyi bir yerə qədər. Və sizə sonunda təşəkkür eləmək istəyirəm. Sədəf, bağışda ki, sən yordu. Təşəkkür edirəm dəvətinizə görə. Çox xoş oldu bu gün sizin burada qonağınız olmaq. Alicanla biz çoxdan da bir-birimizi tanıyırıq. Sənlə də ki, biz o birisi verilişimizdə tanıdıq. İlk dəfə sənin beynini yandırmaqla, suallarla.
Mənim cavablarım nətər idi? Sənin cavabların əcdəb idi. Amma Sədəf sualı verəndə bir getdi bir dənə onda, bir anlıq Sədəf yoxdur. Bilmədim nə cavab verim də ona görə. Və bizim gözəl, əlləri qızıl bizim aşbazımıza da təşəkkür edirəm. Çox sağ olun, siz həmişə burada gözləyəcəyik bu gözəl yeməklərlə. Və sonda əziz tamaşaçılarımız, Ali Candan bir gözəl ifa alırıq və sizinlə sağollaşırıq. Sabahları eyni vaxtda yenidən Duz İstiyotu izləməyi unutmayın. Bugünlük bu qədər. Hələlik! Gecədən sübhə qədər çəkməz olaydım dərdimi Sevən kəstəmənəm, pistəmənəm, xəstədəmən Rahat yat deyə hər gecələr dərd üstəmənəm Divanəyəm, viranəyəm Divanəyəm, viranəyəm Bu canıma biganəyəm Bugün akşam hayalımda yine geldin yanıma Sen. Sana bir dilerimi dert kimi saldın canıma sen Ne günahım ne de sevfim seni sevmek değil ahı Belki de çok sevip seni aldım aşıklarım Mən gecədən süpə qədər çəkməz olayım